Turizm şirkətlərindən birinin Baku Vest saytına verdiyi məlumata görə, ərəb turistlərinin iştirakı ilə Qəbələdə xoşagəlməz hadisə yaşanıb. Unikal restoranında qəlyanaltı edən turistlər 617 manat hesab ödəyiblər. Ərəbləri müşahidə edən bələdçi əvvəlcə ofisantlardan menyu barədə soruşub. Ofisantlar ona menyu olmadığını bildiriblər. Ərəblər yemək sifariş verib daha sonra hesab istəyiblər. Sonda 617 manatlıq hesab gəlib. Turistlərin narazılığına restoran sahibi belə cavab verib. Mən ölkədə ən gənc generalım və heç kəs mənə heç nə deyə bilməz. Sonra o təhqiramiz sözlərlə ərəbləri söyüb. Bələdçi qızın bu sözlər qarşısında ağlamağa başlamasından sonra turistlər hesabı ödəmək məcburiyyətində qalıblar.